Bestekar musiqini bəstələyir, lentə yazdırır və efirə çıxarır. Amma elə bir musiqi də var ki, onu dinləyici qəbul eləmək istəmir. Lakin bəstəkarın özünə elə gəlir ki, buna yaxşı musiqisi yoxdur. Bax, belə bir prosesi nə ilə izah edirsiniz? Valla, üçün desək, şəxsən mən özümdə, məsəl ki, musiqin yazanda heç bir şey fikirləşmirsən əvvəldən, sözsüz ki. Məsəl, onun formasını tapana qədər, sonra onu nə dillə yazmağa görə, onu da nə gedirlər, dilini tapmaq üçün fikirləşirsən. Ancaq ki, tamaşaçını açımsa əvvəlcədən fikirləşmirsən, çünki mənim fikrim gəlir ədə. Əvvəlcə sözsüz ki, istəyirsən nəsə eləyəsən, bunu tamamlayandan sonra sözsüz ki, başlayırsan axtarmağa bunun ifaçısını, bəlkə də əvvəlcədən fikirləşsin, o da olur. Ondan sonra, deməli, əsər qutarandan sonra ya da səsini yazandan sonra ola bilsin ki, ondan sonra başlayırsan fikirləşməyə ki, kimisə çatacaq, kimisə çatmayacaq, kimisə qabul edəcək, kimisə qabul edəcək. Bunun sözsüz ki, bu mənim fikrim ki, gənə də təkrar edirəm. Mən özüm şəxsən, öz musiqi əsərlərimdə heç vaxt əvvəlcədən fikirləşməmişsən, kimisə xoşuna gələcək, yoxsa yox. Bir dəfə elə şey olur ki, deməli, kino musiqisində elə lazımdır ki, çünki onda öcə tamaşaçı yox, onda rejissorun gələ sözsüz ki, birinci xoşuna gəlsin. Bir dənə kino musiqidə, məcudur da çalışırsan ki, rejissorun məcudurlar fikrini, onun arzularını yerinə yetirəsin. Çünki kinoda xəzinin məcudurlar olur rejissor. Asuda əsərlərdə, məsəl üçün, böyük forma ya kiçik forma dəxli yoxdur. Onu sözsüz ki, onda fikirləşmirsən, kimisə xoşuna gələcək, kimisə xoşuna gəlmir. Mənim fikrim də belədir. Dolsun sinəmizdə həsrət naxışları, yaxsın üstümüzə sevgi yağışları. Şəhirləri açar, qanadlanıb uçar, yaxsın üstümüzə sevgi yağışları. Mənim güllü çətirimə sanırdım əgər, küləy dolsa ayaqlarım yerdən üzülər. Mənim güllü çətirimə sanırdım əgər, küləy dolsa ayaqlarım yerdən üzülər. Ulduzlardan ulduzlara qanad açaram, arzulardan arzulara uçar uçaram. Ulduzlardan ulduzlara qanad açaram, arzulardan arzulara uçar uçaram. Yağan yağışlardan, yağan baxışlardan İslamayım qaçım, çətirimi açım. Nurlu çətirlərim, qoru çətirlərim məni yağışlardan, odlu baxışlardan. İllər keçib biraz uyla, yenə göynəyəm. Kaş çətirim qaldıraydı məni göylərə. İllər keçib biraz uyla, yenə göynəyəm. Kaş çətirim qaldıraydı məni göylərə. Qovuşaydım həyatımdan düşən güllərə, qayıdaydım uşaqlığa o şən güllərə. Qovuşaydım həyatımdan düşən güllərə, qayıdaydım uşaqlığa o şən güllərə. Yerdən üzülər. Mənim nurlu çətirimə sanırdım əgər, küləy dolsa ayaqlarım yerdən üzülər. Ulduzlardan ulduzlara
kanat açar ayağım, arzulardan arzulara uçar uçara. Bulutlardan bulutlara kanat açar ayağım, arzulardan arzulara uçar uçara. Musiqi proqramlarında adətən musiqi əsərləri səslənəndə ifaçının, bəstəkarın, şairin və mahnının adı ya yazılır, ya da ki orada qeyd olunur. Amma bizdə buna çox vaxt rast gəlmək olmur. Heç bilmirsən ki, bu kimin mahnısıdır və mətn müəllifi kimdir? Siz bir bəstəkar kimi burada nə düşünürsünüz? Sözsüz ki, düşünürəm ki, belə olmamalıdır mənim fikrimcə. Mənə gələn bütün hamısını fikir elədi. Təki mənim yox, elə şairin də. Çünki əsəri adı ilə geri tanımsınlar. Bizdə erdən olur ki, elə biliyorsun, kələndi kimi verirlər, heç dəxli olmayan şeydir. Heç bilmirsən onun içində nə var, kim bunun müəllifidir, sözlərini kim yazdır. Mənə gələn bu hörmətsizlikdir mənə gələn. Həm bəstəkərə, həm şairə, nə bilim. Ümumiyyətlə, musiqi əsərinə, təki musiqi yox, ümumiyyətlə, incəsənət adamlarına mənə gələn hörmətsizlikdir. Geri olmalıdır. Titrlə, subtitrlə, nə bilim, sözlə demək lazım ki, məsəl üçün. Əsərin sözsüz ki, adı olmalıdır. Mahnının adı, şairi, ifaçısı. Ola bilsin ki, indi maşallah, gənc ifaçılar çoxdur. Laf estradada da elə, xalq müziksində də. Biliyorsun, muğanını oxuyur. Heç bilmirsən bunun adı kimdir, nəçidir. Bax, belə bir şeylər mənə gələ olmamalıdır. Nə efirdə, nə ekranda mənə gələ.